Salam, hər vaxtınız xeyir. R24-ün efirində gündəmi izləyirsiniz. Bu saata olan müzakirəmiz ərzaq mağazalarında əməl edilməli metodiki göstəricilər ətrafında aparılacaq. İnsanların virusa yoluxmaması üçün mağazalarda, ictimai yerlərdə məsafənin qorunmasına necə əməl eləyir, olunmalıdır və dezinfeksiya prosesi hansı səviyyədə, həmçinin qida növləri və risk faktorları nələrdən ibarətdir. Bu və digər məsələlərin gücümüz çatan qədər müzakirəsini aparacağıq. Ekrana yaxın əyləşin. Studiyamızın qonağı isə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin sektor müdiri Ramazan Nəbiyevdir. Ramazan bəy, xoş gəlmisiniz. Xoş gördük. Ramazan bəy, təklif edirəm ilk öncə müzakirələri məsələlər çoxdur təbii ki. İlk öncə bəli. Mağazalarda gigiyenik qaydalara əməl olması məsələsidir və Qida Təhlükəsizliyi Agentliyinin metodiki göstəriciləri barədə sizin məlumatınızı eşitmək istərdim. Əlbəttə, yəni həm ticarət müəssisələrində ərzaq məhsulları ilə məhsullarının satışı ilə məşğul olan ticarət müəssisələrində, yəni bunlara daxildir topdan pərakəndə satış obyektləri, bazarlar, yarmarkalar, bu müəssisələrdə koronavirusun profilaktikasına dair agentlik tərəfindən metodiki göstərişlər hazırlanıb. Daha öncə də ictimai yaşayış müəssisələrində üçün belə bir metodiki göstəriş hazırlanmışdı. Düzdür, ictimai yaşayış müəssisələrinin fəaliyyəti daha sonra məhdudlaşdırıldı. Ancaq bu fəaliyyət dayanmayıb, yəni evə çatdırılma ilə də olsa fəaliyyət göstərirlər. Ərzaq məhsulları ilə bağlı da bu metodiki göstərişlər hazırlanıb, həm agentliyin saytında yerləşdirilib, həm media vasitəsilə ictimaiyyətin diqqətinə çatdırılıb, həm də agentliyin əməkdaşları tərəfindən elə birbaşa həmin bu müəssisələrə gedərək, orada müəssisənin sahiblərinə təqdim olunub, yerində sualları cavablandırılır və hansı qaydalara, bunun profilaktikası ilə bağlı hansı göstərişlərə riayət etməli olduqları bildirilir. Burada məsafə məsələsinə diqqət yetirsək, mağazaların içərisində bəzi mağazalar var, öz təcrübəmizdə də müşahidə etmişik ki, içəriyə müştəriləri bir-bir daxil edirlər, burada təqdirə layiq məqamdır və üstəgəl də spirt üçün yerlər qoyulur. Amma digər tərəfdən bir sıra mağazalar da var, təbii ki, hələ də bu qanunlara əməl eləmirlər. Burada nəzarət tədbirlərinə biz toxunsaq, hansı işlər görülür və ümumiyyətlə bu ara məsafənin saxlanması nə üçün vacibdir? Əlbəttə, yəni bütün bu görülən tədbirlər insanların sıx toplaşmasının qarşısını almaq üçündür. Bu çərçivədə də həm Nazirlər Kabinetinin yanında yaradılan operativ qərargah tərəfindən bütün ticarət müəssisələrində, nəinki ərzaq satışı ilə məşğul olan, 2 metrlik növbələrdə məsafənin saxlanması bildirildi, həm də agentliyin bayaq qeyd etdiyim metodiki göstərişlərində də bu öz əksini tapdı. Bu növbənin 2 metr məsafənin saxlanması məsələsində bilirsiniz, həm yəni burada kollektiv şuur göstərilməlidir. Həm vətəndaşların öz məsuliyyətlərini, məsələnin ciddiliyini dərk etməlidirlər, həm də lazım gəldikdə həmin müəssisələrin, belə deyək, ərzaq ticarəti ilə məşğul olan müəssisələrdən danışsaq, bunu təmin etməlidirlər. Təmin etmək üçün müəyyən tədbirlər görməlidirlər. Lazım gəldikdə, əgər hər hansı bir vətəndaş bunu pozursa, onlara xəbərdarlıq etməlidirlər və yaxud da xatırlatma məqsədi ilə görürsüz artıq hamımız qarşılaşırıq. Artıq döşəmələrdə müəyyən marketlərdə belə deyək, xəbərdarlıq yazıları qeyd olunur. Yumru işarələr də qoyulur ki, məsafə. Əlbəttə, bəzi marketlərdə rastlaşırıq, kassada işləyən əməkdaş üçün artıq şüşə bəndlər yerləşdirilir. Yəni, burada həm iki tərəflidir məsələmiz. Biz hamımız eyni gəmidə olduğumuzu, necə deyərlər, dərk etməliyik və bunu təmin etməliyik. Burada bu müəssisələr üçün bir məsələni də qeyd etmək istəyirəm. Kassaların fəaliyyətini elə təşkil etmək lazımdır ki, kassalarda vətəndaşlarımız çox az gözləsin və ya heç gözləməsin. Çünki bildiyiniz kimi, xidmət nöqtələrinin idarə etməsi prinsipi var. Yəni, mövcud olan bütün xidmət nöqtələri, bu istər kassa ola bilər, istər biz xaricə uçanda aeroportlardakı o gömrük postlar ola bilər. Yəni, mövcud olan bütün xidmət nöqtələri fəaliyyət saatında hamısı eyni anda işləməyə bilir. Yəni, xidmət göstərdiyi insanların sayından asılı olaraq müəyyən qədər onların növbədə gözləməsi gözə alınır, belə desək. Ancaq bu dövrdə biz metodiki göstərişlərdə də bildirmişik ki, mövcud olan bütün kassaların fəaliyyəti təmin edilsin ki, insanlar, çünki ticarət müəssisələri özləri insanların sıx toplaşdığı məkandır. Ancaq elə həm müəssisələrin içərisində də məhz ən sıx toplaşılan yerlər kassaların önüdür. Gəlin nəzərə alaq ki. Ona görə kassalarda gözləməni minimuma indirmək üçün bu dönəmdə bu prinsipdən belə deyək, yayınmaq lazımdır və bütün kassaların fəaliyyətini təşkil etmək lazımdır ki, müştərilər, vətəndaşlar, bizlər, sizlər
kassalarda həm 2 metrlik məsafəni qoruyaq, həm də minimum gözləyək və ya heç gözləmədən alışverişimizi tamamlayıb keçək. Sürətlənsin bəli, əlbəttə, bu ara məsafələr də bəli böyük olmalıdır. Və bu arada təsvir olsun ki, bu metodiki göstəricilərə, həmçinin də qoyulan belə deyək, insanların sağlamlığının qorunması üçün qoyulan qayda-qanunlara qulaq asmayanlar, riayət eləməyənlər var. Məsəl üçün son aldığım məlumata görə karantini pozan kafe sahibi cəzalandırılıb. O polislər tərəfindən saxlanılıb və 7 nəfər burada cəza tətbiqi müəyyənləşdirilir və təbii ki, yəni bir tərəfdən deyilir ki, mağazalar açıq qalsın, amma kafelər, restoranların fəaliyyəti dayandırılmalıdır. Aynen. Digər tərəfdən qulaq asmırlar. Təbii ki, bu da sizin də qeyd etdiyiniz kimi riskləri artıra bilər istər-istəməz. Bir nəfərin Cənubi Koreya faktoru barədə sizin məlumatınız almaq istərdik. Orada səbəbən bir nəfərdə koronavirusun aşkarlanması məsələsi olmuşdu. Əlbəttə, orada belə bir xəbər yayılmışdı ki, yəni bir nəfər karantindən yayınıb və sonradan daha çox insanın yoluxmasına gətirib çıxardıb. Yəni bu kimi halların bizdə də qarşısını almaq lazımdır. Kollektiv bayaq da dediyim kimi şuur göstərmək lazımdır. Yəni qaydaların bizim hamımızın sağlamlığı üçün nəzərdə tutulduğunu nəzərə almaq lazımdır. Hı-hı. Burada maraqlı məqamlar çoxdur və mütəmadi dezinfeksiya məsələsi də vacibdir mağazaların Hı-hı. içərisində. Hazırdakı vəziyyəti necə qiymətləndirir? Düzdür, hər mağazin üçün öz individual xüsusiyyətləri var. Hərəsi var tam şəkildə riayət edir, hərəsi var az riayət edir. Ümumiyyətlə riayət etməyənlər də var, təəssüflər olsun ki, ümumi atmosferi Azərbaycanda olan mağazaların içərisində qida təhlükəsizliyi sektoru üzrə necə qiymətləndirirsiniz? Dezinfeksiya təmizlik işləri bilirsiniz, adi vaxtlarda da aparılmalıdır. Yəni qida məhsulları sahəsində fəaliyyət göstərən hər hansı bir müəssisə, ərzaq ticarəti məhsulları ticarəti ilə məşğul olan müəssisələr də buna daxildir. Onsuz da yəni mütəmadi olaraq təmizlik dezinfeksiya işlərini aparmalıdır. Sadəcə bu dönəmdə biz bunu daha da intensivləşdirməsini metodiki göstərişlərimizdə bildiririk. Yəni adi vaxtlardakından daha çox, daha intensiv aparılmalıdır. Burada gün ərzində bütün belə deyək, əsas işlək sahələr təmizlənməlidir, dezinfeksiya edilməlidir. Yəni bunlara daxildir müəssisələrin giriş-çıxış qapılarında yerləşdirilən ayaq altıqları, kassalarda yerləşdirilən ödəmə terminalları, kassalarda yerləşdirilən konveyerlər, müştərilərin şəxsi əşyalarını yerləşdirdiyi dolablar, marketlərdən danışsaq, marketlərdə istifadə etdiyimiz səbətlər, arabalar, çünki onlara bir çox insan gün ərzində toxunur, qapı və pəncərələr, həmçinin onların tutqacları, marketlər üçün danışsaq yenə soyuducular, çünki bir çox insan gün ərzində düşünün hansı sayda insan o soyuducuların tutqacılarına toxunaraq onu açır qapadır. O tutqacılar həmçinin dezinfeksiya olunmalıdır. Bütün döşəmə sətləri, sanitar qovşaq varsa müəssisədə sanitar qovşaqlar, ambarlar, xüsusilə tullantıların saxlandığı yerlər gün ərzində mütəmadi dezinfeksiya işləri burada aparılmalıdır. Ancaq tam dezinfeksiya işləri də həyata keçirilməlidir. İş bitdikdən sonra. Burada da biz belə deyək, məsləhət görülür ki, dezinfeksiya xidməti göstərən müəssisələr var. Hansı ki, bu lisenziyalaşdırılan bir fəaliyyət növüdür. Onlar da əlaqə saxlayır. Əlbəttə, lisenziyası olan və bu sahədə xüsusi ixtisaslaşmış müəssisələrin də xidmətlərindən istifadə etmək lazımdır dezinfeksiya proseslərində. Əgər özümüz aparırıqsa dezinfeksiya prosesini, yəni asan əldə olunması səbəbi ilə burada iki maddənin və nisbətən ucuz olması ilə bağlı iki xlor və spirtin adını çəkmək olar. Yəni döşəmələr üçün xlor tərkibli, döşəmədən daha yuxarıda yer alan bayaq qeyd etdiyim qapı, soyuducu tutqacıları üçün, daha kiçik sahələr üçün spirt tərkibli məhlullardan istifadə etmək olar. Burada müəssisə əgər özü təşkil edirsə dezinfeksiya işlərini, burada çox önəmli bir məsələ budur ki, bu işləri aparan şəxs xüsusi təlimatlandırılmalıdır, xüsusi higienik vasitələrlə, xüsusi qoruyucu geyimlə və s. təmin olunmalıdır ki, dezinfeksiya işləri apararkən başqa fəsadlarla da qarşılaşmasınlar. Və sizin qeyd etdiyiniz məqamlar, baxın, burada əlbəttə, agentliyin hazırladığı bəli, metodiki göstərişlərdə belə infograflar da var. Və bunlar elə çoxaldılaraq, çap edilərək müəssisənin görünən yerlərində də yerləşdirilir. Hamımız rastlaşır. Bu məcburiyyət xarakteri daşıyırmı bu göstərişlərə əməl olunması məsələsi? Bilirsiniz, bu göstərişlərdə yer alan qeydlər heç də bu dönəmlə əlaqəli deyil. Ümumiyyətlə, bütün adi vaxtlarda da bu, yəni sanitar gigiyenik qaydalara, rejimlərə riayət olunmalıdır. Sadəcə bu dönəmlə əlaqəli biz daha da bunların intensiv hala gətirilməsi, daha əlavə hansı tədbirlər görülə bilər, onlar yer alır bu göstərişlərdə. Yoxsa bu göstərişlər heç də
indi keçərlidir, koronavirus bitdi, ondan sonra keçərli şey deyil deyə bir şey yoxdur. Bəli, adi vaxtlardır. Burada sizdən bir şey də soruşmaq istərdim. Ehtimal varmı ki, misal üçün, qapı və tutacaqlar, həmçinin dizinfeksiya olunması məsələləri, ödəniş terminalları sizinə gedəsin, kasada yerləşən konveyerlər və digər aktiv şəkildə istifadə olunan nöqtələr, yerlər. Bəli. Bunların bu şərtlərə əməl olunması məcburiyyət xarakteri daşıya bilərmi gələcəkdə? Ki sahibkarlar başa düşsünlər ki, bunları etməsək biz avtomatik olaraq hansısa insanın belə deyək, faktiki olaraq dolayısıyla ölümünə səbəb ola bilərik. Əlbəttə, biz siz bayaq da qeyd etdim. Dezinfeksiya təmizlik işləri məcburi xarakter daşıyır. Agentlik həyata keçirdiyi nəzarət tədbirləri çərçivəsində koronavirusdan əvvəl də vaxtı-vaxtında dezinfeksiya təmizlik işləri aparılır, o sualla yanaşır, yaxınlaşır sahibkarlara. Dolayısıyla bu bir tələbdir. Və təbii ki, bu sahələrdə hər zaman dezinfeksiya edilməlidir. Bu göstərişlərdə isə bayaq da qeyd etdiyim kimi, yəni daha da məsələnin ciddiyyətini nəzərə alaraq, daha belə maarifləndirmə xarakterli, daha hansı qaydalara riayət edilməlidir, daha da belə ətraflı göstərilir. Yoxsa o demək deyil ki, təmizlik, dezinfeksiya işləri koronavirus inşallah tez bir zamanda bitdikdən sonra aparılmayacaq ya və ya aparılmamalıdır. Proses davam ediləcək ki, bəli, yəni yenə də buna oxşar bir hallar müşahidə olunmasın. Və daha bir məqam burasındadır ki, ət və ət məhsullarında, yəni məlum məsələdir ki, ehtimallara görə bu yarasadan keçib insana, düzdür, fərziyyələr çoxdur. Bəziləri deyir, bu bioloji silahdır, bəziləri deyir, yarasadan, bəzi insanlarda ilandan, bəziləri də var ki, təəssüf olsun ki, heç inanmır ki, koronavirus var. Lazımdır ki, onlar özləri xəstələnsin ki, inansınlar. Yəni, bu da çox acınacaqlı məqamdır. 700 mindən çox artıq insan yoluxub. Yəni, bu da, yəni, bunu görməyən insan da bir söz tapmaq olmur deməyə. Və ət məhsullarında koronavirusun olub-olmaması və əgər koronavirus riski varsa, ətdən istifadənin qaydaları məsələsini sizdən soruşmaq istəyirik. Koronavirusun mənbəyi hal-hazırda düzdür. Soyuqqanlı bir heyvandan keçdiyi və amma hansı formada keçdiyi bəlli deyil, bəlli deyil, bəlli. Bildirilmişdir. Hal-hazırda tam təsdiqini tapmayıb belə desək. Ancaq bu, bayaq da qeyd etdik, artıq 800 minlərə yaxınlaşan bir yoluxma sayı var bütün dünyada. Bu yoluxanlar arasında hələ ki, qidanı istehlak etmək yolu ilə yoluxma faktı əsasən yoxdur. Əsasən hava damcı yolu ilə. Əlbəttə, bəlli. Əsasən hava damcı yolu ilə, yəni hər hansı bir qidanı istehlak etdiyinə görə yoluxmuş insan hələ ki, aşkarlanmayıb. Bu, 800 mindən yaxın insanın içərisində bu yoxdur. Ancaq bu o demək deyil ki, qida risk deyil. Çünki nə baxımdan riskdir qida? Yoluxmuş bir şəxsin toxunduğu səthlər var. Və biz həmin səthlərə dərhal toxunsaq və təkrar deyəlim ki, üzümüzə aparsaq əlimizi, biz də yoluxa bilərik. Bu baxımdan hər hansı bir səthlə qidanı eyni dəyərləndirmək, yəni qida məhsullarının da bir səthi var. İstənilən əşyada olduğu əlbəttə, kimi təbii. Yəni bir stəkana, bir telefona toxunub necə ki özümüzü yoluxdura bilərik. Amma qida daha çox intensiv istifadə olunur. Qida məhsullarına bəli, daha çox toxunuruq, daha çox alırıq, veririk, bir-birimizə ötürürük, o baxımdan istəyir. Heyvan məşəli məhsullarla bağlı, yəni bir mənalı desə ətlə bağlı, ümumiyyətlə küçələrdə, yol kənarlarında uyğun olmayan, antisanitar şərait olan yerlərdə kəsilən və həmçinin də baytarlıq sanitariya ekspertizasından keçməyən. Yəni, baytarlıq sanitariya ekspertizası nə deməkdir? Adi vaxtlarda da ətdən insana yoluxucu xəstəliklər, heyvan mənşəli xəstəliklər keçə bilir. Dolayısıyla kəsilən heyvan baytarlıq sanitariya ekspertizasından keçməlidir ki, onun hər hansı bir xəstəlik daşıyıcısı olmadığı təsdiq olunsun. Yəni, bu, belə deyək, tələblərə cavab verməyən yerlərdən bir mənalı şəkildə ət alınmamalıdır. Yox, əgər bu tələblərə riayət edilir bir müəssisədə, ətin satışı ilə məşğul olan bir müəssisədə. Ancaq yenə də biz görürük ki, və ya görsək ki, baytarlıq sanitariya ekspertizasından keçib, həmin ət ancaq həmin məhsulların satışı ilə məşğul olan şəxs, şəxsi giyena qaydalarına riayət etmir, məsəl üçün. Yəni, qəssabdır tutaq ki, hər hansı bir qoruyucu önlükdən istifadə etmir, şəxsi giyena qaydalarına riayət etmir. Baxmayaraq ki, orada o heyvanın sağlamlığını təsdiq edən sənət var. Yenə biz oradan, çünki heyvan kəsildiyi anda sağlam idi, ancaq kəsilib satışa verildiyi mərhələdə artıq giyena qaydalarına riayət edilmədiyi üçün o təkrar bəli, risk ola bilər. Bu öz yerində. Bir digər məsələ dərhal istehlak olunmaması tövsiyə olunur. Bir müddətdən sonra. O diapazon nə qədər olmalıdır? 8-12 saat. Çünki ölüm sərtliyi deyilən bir məfhum var. Yəni, bir 8-12 saat ətdə turşuluq
normallaşması gedir. Və bu həm də bəzi virus mənşəli xəstəliklərin məhv olmasına gətirib çıxardır. Bəs digər məhsullara gəlincə, misal üçün adi bir alıcıdır, istehlakçı, məlumatsızdır, girdi mağazindən öz üçün alış-veriş eləmək istəyir. Müxtəlif məhsullardan aldı, üstü qapalı olan plyonkalı məhsullardan da, üstü açıq olanlardan da, hansı ki, əslində qalsa qadağandı, amma yenə də ara-sıra yerlərdə satılır. Onlardan aldı və bu məhsulları hansısa formada dezinfeksiya mı etməlidir, yoxsa bir müddət gözləməlidir ki, virusun bu belə deyə sporları yaxud nəsə yoxa çıxsın? Bu, bayaq bəhs etdiyimiz metodiki göstərişlərdə həmin müəssisələrin məsuliyyəti bəli, həmin müəssisələr üçün nəzərdə tutulan tələblər var, həm də həmin müəssisələrdən alış-veriş eləyən insanlar üçün, yəni sizlər, bizlər üçün məlumat xarakterli belə deyək, materiallar var. Həmin, bax, bu görülən infografikalardan da bəziləri həmin metodiki göstərişlərin içərisində yer alır. Aha. Burada ərzaq məhsulların ticarəti ilə məşğul olan müəssisələrdə biz alış-veriş edərkən vətəndaşlar olaraq müəyyən qaydalara, müəyyən belə deyək, prinsiplərə riayət etməliyik. Bunlardan birincisi, əgər evə çatdırılma xidməti varsa, ondan istifadə etməliyik bir mənalı. Çünki bayaq da dediyim kimi, yəni daha insan içinə çıxmamaq, evdə qalmaq məqsədi ilə. Əgər yox, həmin müəssisəyə fiziki olaraq getməklə alış-verişimizi etmək zərurəti yaranıbsa, bu zamanda biz diqqət yetirməliyik sıxlığın az olduğu saatlarda bu xidmətdən istifadə etmək. Bir başqa məsələ kassalardakı növbələrdir, bayaq qeyd etdik. Həmçinin ödənişlə bağlı, yəni gün ərzində düşünün ki, bu əskinazlara nə qədər fərqli insan toxunur, metal pullara nə qədər fərqli insan toxunur, bunu nəzərə alaraq, bəli, elektron və ya kartla ödənişə üstünlük verilməlidir. Sualınıza o hissəsinə gəldikdə aldığımız məhsullarla bəs necə davranmalıyıq, onlarla necə belə deyək, rəftar etməliyik. Bu dövrdə məsələn xüsusilə germetik qablaşdırılmış qida məhsulları, yəni su keçirməyən formada qablaşdırılmış metal, plastik, şüşə materialı ilə fərqi yoxdur. Qablaşdırılmış qida məhsullarını bilirsiniz, virusun müxtəlif səhətlərdə müxtəlif canlı qalma periodu var. Dolayısıyla bayaq da qeyd etdiyimiz kimi, qidalar özü bir səth olduğu üçün evə gətirdiyimiz bu germetik qablaşdırılmış məhsulları sabunlu su ilə yuyub, daha sonra duruladıqdan sonra biz mətbəximizdə rəflərə və ya soyuduculara yerləşdirə bilərik. Bundan riskin qabağına almış olarıq. İmmun sistemi məsələsinə toxunsaq, bu barədə fikirlərinizi bilmək istərdik. Çünki əksər ictimaiyyətin sualları da bizə yönlənən bunlardan ibarətdir ki, mən immun sistemini gücləndirmək istəyirəm. Sadəcə xüsusi immunomodulyatorlardan və yaxud da digər C vitamini tərkibli tabletkalardan, müxtəlif həblərdən istifadə etmək istəmirəm. Yəni təbii yolla. Təbii yolla immun sistemini gücləndirmək üçün hansı vasitələrdən istifadə etmək daha məqsədə uyğundur? Bilirsiniz, immun sistem, yəni bütün xəstəliklərə qarşı, nəinki koronavirus, bədənimizin belə deyək, qoruma mexanizmidir. Bütün bizim sahib olduğumuz ən önəmli sistemlərdən biridir və bədənimizdə olan yad mikroorqanizmləri dərhal digərlərindən fərqləndirməyə və onlara reaksiya verməyə yarayan bir sistemdir. İmmun sistem bir çox fərqli faktordan asılıdır. Genetik faktorlar da bunlardan biridir. Ancaq sağlam qidalanma immun sistemə bəli, stimullaşdıran, onu dəstəkləyən önəmli faktorlardan biridir. Sağlam qidalanmanın özü də heç də sadə bir məsələ deyil. O özü də kompleks bir məsələdir. Çünki bəzən rastlaşırıq, yəni siz də, biz də görərsiniz. Müəyyən bir qida məhsulunun adı çəkilir, fərqi yoxdur. Bu məhsulu yeyin, istehlak edin, immun sisteminiz güclü olur. Amma söhbət tək o məhsulla bitmir. Bəli, bəli, əlbəttə o məhsul müəyyən makro-mikro elementləri sizə verə bilər. Ancaq tək o məhsulun istehlakı ilə heç bir xəstəlikdən qorunmaq və ya immun sistemini gücləndirmək yanaşması düzgün deyil. Gözə gəlir, çünki misal üçün bir tərəfdən limon deyirlər, tərkibində C vitamini var, amma digər tərəfdən də bizə necə deyirlər, ruslar demişkən belok deyilən bir nəsələ var. O da ətin tərkibindədir, ətinə yumurtanın tərkibindədir ki, zülallar, onlardan istifadə etmək vacibdir. Yəni, burada sağlam qidalanma, bayaq da qeyd etdim, makro və mikro elementlər, yəni vitamin və mineralların qida rasiyonumuzda lazımi qədər yer alması ilə təmin edilir. Yəni, bu baxımdan biz müəyyən qida məhsullarının adını çəkə bilərik, çünki niyə? Həmin o vitamin və mineralları ehtiva etdiyi üçün, yəni C vitamini üçün hamımızın bildiyi kimi meyvə tərəvəz, Ümumi Dünya Səhiyyə Təşkilatı 500 qram gün ərzində meyvə tərəvəz yiyilməsini tövsiyə edir. C vitamini üçün xüsusilə sitrus meyvələri, D vitamini üçün qara ciyər heyvanların və yaxud da süd və süd məhsulları, E vitamini üçün bütün növ bitki yağları,
prebiyotik məhsullar var, bağırsağımızda təbii olaraq belə deyək, yer alan və faydalı mikroorqanizmlərin fəaliyyətini stimullaşdıran qatıq, süd və süd məhsulları. Yəni, bu öz-özlüyündə sağlam qidalanmaq çox kompleksdir və bu elementləri qida rasionumuzda lazımı qədər ehtiva etməsi ilə təmin oluna bilər ancaq və sağlam qidalanma da təbii ki, immun sistemimizin gücləndirilməsinə, stimullaşdırılmasına gətirib çıxara bilər. Ramazan Əlim, daha bir məqam maraqlıdır. Süd məhsullarının məsələsinə toxundunuz və ara sıra məlumatlar yayılıb müxtəlif ölkələrdə ki, süd məhsulları qurudulmuş süddən hazırlanan məhsuldur ki, burada da onun içərisindəki təbii vitaminlərdir və yaxud da digər komponentlərdir, zənginlik azdır. Bəs bunu Azərbaycan modelində biz süd məhsullarının mağazından müxtəlif modellər var, markalar var, indi adını çəkmək istəmirik. Onlardan istifadə etdikdə həmin o keyfiyyəti biz ala bilərikmi ki, hansı ki, məsəl üçün, kənddə hansısa bir insan inəyin südündən aldığı keyfiyyəti? Texniki olaraq, qurudulmuş südlə süd eyni məhsuldur. Yəni, qurudulmuş süd o deməkdir ki, onda, bilirsiniz, bəzi ölkələr var ki, özünü südlə, belə deyək, təmin eləyə bilmir. Süd özü də çox tez xarab olan məhsul olduğu üçün, bunu tutalım ki, çox uzaq bir ölkədən gətirmək, o duru halında, maye halında mümkün olmuyor. Dolayısıyla burada süd qurutma prosesi niyə inkişaf elətdirilib? Suyu uzaqlaşdırılması, onun quru hala salınması və ömrünün uzadılması və daşınma üçün uyğun hala gətirilməsi. Dolayısıyla texniki olaraq həmən məhsuldur. Qurudulmuş südü sadəcə daha sonra sulandırmaqla istifadə olunur. Sənayədə də istifadə olunur. Süd bildiyiniz kimi, şokolad məhsullarının içində də süd var. Yəni bu bizim həm birbaşa istehlak etdiyimiz məhsuldur, həm də digər məhsulların içərisində qəbul etdiyimiz məhsullardır. Dolayısıyla, yəni texniki olaraq eyni məhsullardır, qurulmuş südlər, süd. Sadəcə süd müəyyən müddət üçün uzaqlaşdırılır, daha sonra əlavə edilir. Əlavə edilir. Daha bir məqam maraqlıdır. Son olaraq soruşum sizdən. Mağazalarda təbii ki, alıcılar daha az gələ bilər mağazalara, amma satıcılar müntəzəm olaraq oradadır və öz xidmətlərini göstərirlər. Baxmayaraq ki, restoranlar və kafələr ilk növbədə təbii ki, ərzağa tələbat var. Və burada mağazalarda işləyən insanların özlərinin təhlükəsizliyini qorumaq üçün nələrə etmələri vacibdir və onların mağazada qalmaması üçün nəsə eləmək, nəhansa bir model varmı ki, qıda təhlükəsizliyi agentliyi bu cür məsləhətləri versin? Yoxsa burada sırf təhlükəsizliyin qorunması qalmaq şərti ilə məsələsidir? Bu sualınıza cavab vermədən öncə bir başqa önəmli məsələni qeyd edim, daha sonra sualınıza keçək. Açıq satılan məhsullarla bağlı bayaq qeyd edirik. Bu bizim göstərişlərimizdə qeyd olunur. Açıq satılan məhsullar, hansı ki, biz onu istehlak etmədən öncə heç bir təmizləmə və ya termiki emala məruz qalmayan məhsullar. Yəni, hansılar, misal versək, çörək bulka məmulatları, unlu qənnadı şirniyyat məhsulları və ya quru meyvələr. Biz bunları istehlakdan öncə heç bir təmizləmə prosesinə və ya termiki emala məruz qoymuruq. Bax, bu məhsullar bu dövrdə mütləq şəkildə qapalı vitrinlər arxasında saxlanmalıdır. Yəni, vətəndaşın, istehlakçının, alıcının ona toxunmasının qarşısına alınmalıdır, ondan təcrid edilməlidir və mağazanın xüsusi giyenik vasitələrlə təmin edilmiş əməkdaşı tərəfindən yalnız vətəndaşlara təqdim edilməklə satılmalıdır. Və bunu nəzarət məsələsinə sizin məlumatını qısa olaraq alması, çünki vaxtımız yakınlaşır. Nəzarət hansı formadadır? Nəzarət bayaq da qeyd etdiyim kimi, bu metodiki göstərişlərdə qeyd olunan tələblərə nəzarətlə bağlı reydlər keçirilir agentlik tərəfindən mütəmadi olaraq və bunlara, belə deyək, riayət olunma səviyyəsi artırılmağa çalışdır. Bəli, Ramazan, sizin də fəaliyyətinizdə uğurlar arzu edirik. Çox sağ olun, minnətdarıq bu dəyərli məlumatlara görə. Çox sağ olun, qonağımız olduğunuz üçün. Belə, müzakirəmizi yekunlaşdırır. Bu saat olan buraxılışımızda koronavirus fonunda Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin apardığı qabaqlayıcı tədbirlərdən mağazalarda ictimai tələbat üzrə profilləşən obyektlərdə təqdim edilən bu qaydalardan, həmçinin digər məsələlərdən danışdıq. Ümid edirik ki, sizin üçün də maraqlı oldu. Gündəmə baxdınız, mümkün qədər evdə qalın, yoluxmamağın hələ ki yeganə effektiv çarəsi budur. Görüşənədək.